birinci vaziyette hata kılıştan korkmasın gerek. Aynen şu hatağa yetim tapış arkalığına siz dalışı hareket ettiniz. Kursumuz devamında örgənib bilədi. Ortaça klinikteki saytını, frontend kısmını nöldən kurup bilişini poyunu örgən çıxıb bilə. Salam aleyküm. Mən Azad Uzaqcan, Data Təlim Stansiyasində 2 yıldan mənə dəsbət gətirəm. Tutuluk qılıç bu bir nərsəni 2 mərtə, yəni 2 kərlə özün ürgəniş deyənək. Freelance sifətində də səkəm boladı, yəni içkinə gənə firmamız bolarədi. Mən özümün ustazım var, İlyas Alimov. Şu adam bilən bizə işləgəmiz, yəni çətdən zakaz alıb işləgəmiz. Məxəlli proyektlərini işləgəmiz 2-3 dana, ondan taşqa yenə 2 dana çətli proyektini işləgəmiş. Bir texnologiya örgənmiş üçün bir dərs, ya bonsa 1,5-2 dərs qoyuldu. Bu dəqiqəni bir dərsin içində bir texnologiyanı polisi örgənib çıxış, bu qiyin dərsə, onun içində həm praktikəsi, həm onun nəzəri qismi boş gərək, bu ötə qiyin dərsə boğan. Şun üçün həm hazır qıvaqdan çıxıb boğan, hazır qıvaqda ilacı boğarca texnologiyalə həməz kəməkdirilgən və Fox, Glani Fox, Noğa qaratılgan, Glani Fox şu balanı köpürək bağ texnologiyasını mükəmməl dərəcədə örgənişinə qaratılgan. Frontend yönəlişinə 2019-cu ildə professional tərzdə yandaş başlaqam var. 20-ci ildə hazır özüm ustazım bilən danışqam var. Şu adam bilən ki, gen iş başlaqamız bir gəlikdə. Şu 2019-2020-ci ildən ta hazır günəcə cüdə köplə proyektlarını bəzərgəmiz. Məsələn, bu aralıqda bizə məxəlli proyektlar. Ki, gen Amerikadan proyekt alıb işləyəmiz, ondan taşqarı Angliyadan proyekt alıb işləyəmiz. Şu vaxta çək 3 illik təcrübəm arasında internet magazinindən tutub ta konstruktor saytlara çək kurup gördüm. Hazır gün də işləb durgan ondan ziyaret proyektim var. Okuşdakı qiyinçılıqla, yəni okuçu niçik oladı, dərsə gələdi. Onun üçün kurs dağımında, yəni kurs üçün 6 ay vaxt sacatılgan, həftədə 3 gündən 2 saatdən. Bir dərsimiz 2 saat oladı. İndi okuçu oylayır ki, mən gələmən, 2 saat oturaman, 2 saat damla örgətədi. Mən ki, 6 aydan ki, proqramist olub çıxamam. Proqramist olub çıxadı, kaçan. Kaçan ki, o hərəkət etsə, yəni kaçan ki, özü bizə dərsdə örgətkəndən taşqarı yenə dalşı-dalşı hərəkət qılıb varsa, hər günü şunda qına nəticə erişib bilədi, olmasa yox. Yəni, təsavvür etin, ə nüqtə var, bə nüqtə var. Ə nüqtə hazır ki, başlayan nüqtəsi okulçunu, bə nüqtəsi əsə o proqramist qandaydır bir junior ya ki, middle dərəcə yetiş nüqtəsi də böyledi. Yəni, anıq bir yol var. Anıq bir yolunu basıb alışımız, basıb ötüşümüz üçün bizərə məlum bir vaxt gedər. Məlum bir vaxt əsə, bizəni tezlikimizə bağlı. Yəni, bizə çəklim tezraq xərəkət etib. Yəni, çəklim tezraq örgənsək, çəklim tezraq basıb ötəmiz bundan sonra. Yəni, çəklim aslan xərəkət etsək, yəni, çəklim aslan xərəkət etib örgənə olmasaq, çəklim aslan basıb ötəmiz. Yəni, bu dəqiqənə həməsi bəz bir oqtuş örgətkən bilə oqtuşun özünə bağlı. Mən oqtuşlara hər daim aytaman, bir gündə kəmində 3-3,5 saat vaxt özünə ajratmaq gərək. Kəmində. Ortaçası 5-5,5 saat də bazarlar. Ortaçası. Bunda qına siz 6 ay davamında, yəni oqucu 6 ay davamında müəllim bir dərəcə yerişib bilər. Oqucu bizə 6 aylık kursumuz davamında öyrənib bilədi. Ortaça klinikdəki saytını, frontend kısmını nöldən qurup bilişini poyunu öyrənib çıxıb bilər. Ortaça klinikdəki deyəndə saytlara misal əkkələn olmasa, həm yengilik saytlar və hər xil korporativ saytlar, şuna oxşaqan saytla, özünü okuçunun axırında, yəni kursun axırında 1,5 ay praktika üçün azadılıqan, məsələn, 4,5 ay praktika aralaş nəzərəyə boladan olsa, 1,5 ay fəqat praktika, yəni praktikada nə oladı? Təyyar yazılıqan backendə frontend kuruladı. Elektron magazin, yəni internet magazin üçün frontend qısmını qurub çıxıladı okuçu bilən, fəqat saytını özünə məhz, saytını admin qısmı bilən. Admin qısmı bilən deyəndə, yəni saytını özünə tavar qoşuş və saytını xəritləni görüb barış, kateqoriya qoşuş, umumam saytını prodiviciyyəsi, xəni şu nəsələ haqqında məlumat eyqə bub baradı. 6 aylık kursunu bitirgən doğamında, özündə, kolunda təyyar 2 və 3 proyekt olar. Birinci ölçədə xata qılışdan qorxmasın, yəni köpçülükdə boladığım problema xata qıladı, yəni kod yazıb oturadı, onu kodunda xata çıxıb başladı, yəni aşıb keçib başladı. İlki gün o şöründə toxtudu, şöründə köpçülük toxtaq qaladı. Yəni mən xata etdi tutmaq istəyirdi, mən də oxşamayacaq, özündə şunun qorxu ola paydı olar. Yox, o fəqat siz deməz, yəni fəqat bu örgənib durgan adam da bulmuyor, həmə də olar. Həmə şu etapdan ötüb keyin örgənədi, şunlar şu örgənişi keyin. Yəni, aynən şu xatağa yetim tapış arkalıqına siz dalışıq hərəkət edək etdiniz. Yəni, onun vaxtı qorxmaz gərək, xata çıxmaz, xata çıxan taqdırdan dalışı-dalışı şu xatağının üçün çıxı tutdu. Analiz qabiliyyəti, mənim fikrimcə, proqramistə güclü olacaq gərək. Yəni, hər bir aşib ki çıxdım, analizə çıxı gərək başda. Nəçin çıxı tutdu, nədən gət tutdu, öz aslında nəçik boşu gərək edir yerdə. Xatanı aynən örgəniş arqalı ona cavab tapıladı. Çünçün, taz örgənd ki, atırqalla, eyni qaradan kətdə nələrəmdən birisi bu, qorxmazlıq.
xato çıxdı mı qorxmasın kerak. Və ən yana bir katta bir adam məsələlərindən birisi o'rganishda hech qachon to'xtamaslik kerak. O'zi kursdagi asosiy maqsad, ballar har doim aytardim, o'rganish emas, nishatib o'rganishni o'rganish. Ya'ni faqat men o'rgatib yuborsam, ya'ni nodir bir texnologiyani, bu texnologiya mening bola imdolarda o'rgatib yuborsam, bola faqat shu texnologiya orqali fikrli bo'lib qoladi. Men undan tashqarini chatamayman, umidiyat mendan. Aynan shu texnologiyani chatib o'rganiladi. O'zi vobshe-da toza chiqqan texnologiyani chatib o'rganilishi kerak. Ya'ni IT sohasi bo'lgandan keyin, programmist bo'lgandan keyin bu har oy bizda toza texnologiya chiqadi. Har oy toza texnologiya chiqadi. Neredir işe tapşırsa, bu bilmediğin texnologiya yazılgan boşu mümkün. Onu bu şöyredekide ispatlap verişi gerek, kıska vaxtın içinde tez örgənib verişi. Çünkü nəyim, hər daim aytaman, kursdan maqsad, nişətib örgənişəməz, nişətib örgənişini örgənişim.